Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizi bu gün Gəncə şəhərində 3-cü mikrorayonda Abbas Səhət adına xəstəxananın tam yaxınlığında olan 5 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşən 3 otağa düzəlmiş 2 otaqlı mənzillə tanış edirəm. Mənzilimiz sənədlə 2 otaq olsa da 3 otağa mükəmməl şəkildə düzəldilmişdir. Mənzildə 2 yataq otağı, bir zal vardır. Mənzilin mətbəxi eyvana çıxardılıb. Videoda gördüyünüz bütün əşyalar mənzilin qiymətinə daxildir. Mənzilimizin start satış qiyməti 75 min manatdır. Real alıcı ilə razılaşma olacaq. Maraqlananlar 055 419 63 53 nömrəsi ilə əlaqə saxlaya bilərlər.